Fərhad bəy, Azərbaycan ordusu Dağlıq Qarabağ və işğal edilmiş digər ərazilərdə artıq antiterror əməliyyatlarına başlayıb. Belə desək ki, Azərbaycan ordusu artıq işğal edilmiş əraziləri terrorçulardan təmizləyir. Bu prosesi necə dəyərləndirirsiniz və bir baş nazir olaraq Fransanın və Rusiyanın Xarici İşlər Nazirinin verdiyi bu bəyanatlara, bu açıqlamalara Azərbaycan tərəfi nə etməlidir sizin mövqeyiniz sizcə? Mən hər halda rəsmi Farmer Rokuanı əsas götürürəm. Bugün səhər bizim ərazilər, yüz minlərlə insanın yaşadığı, həm də dincəhalinin yaşadığı ərazilər hücuma məruz qalıbdır. Dincəhal arasında ölənlər, yalanlar var. Azərbaycan ordusu hal-hazırda əks hücum əməliyyatı həyata keçirdir və təbii ki, bu əks hücum zamanı Dağlıq Qarabağda məskunlaşmış, dırnaq arasında çoxdan çağırılmamış qonaqlar olan terrorçular da zəhərsizləşdirilməlidir. Amma orada işğal qoşunları var Ermənistanın və əsas zərbədə mübarizədə savaşla Ermənistanın işğal qoşunlarının yaratdığı vəziyyətlə əlaqədar gedir. Azərbaycan siyasi müxalifəti heç vaxt Qarabağ müharibəsinə, torpaqlarımızın azad olunması, ərazi bütövlüyünün bərpası məsələsinə müxalifət mövqeyindən yanaşmayıbdır. Bu barədə hələ 997-ci ildə iqtidar partiyaları ilə, partiyası ilə imzalanmış sənəd var. O sənəd indiyə qədər öz qüvvəsini saxlayır. Bu məsələ vətən müharibəsidir, xalq müharibəsidir və bu məsələdə iqtidarlı, müxalifətli bütün siyasi qüvvələr bir yerdə olduqlarını bəyan edirlər. O ki, qaldı demək və həmişə Azərbaycan siyasi müxalifətinin iqtidar qarşısında bir tələb olub ki, bu iqtidar konstitusiyada onun üzərinə qoyulmuş vəzifəni, yəni demək sərhədlərimizin toxunulmazlığını və ərazi bütövlüyünü bərpa etmək vəzifəsini yerinə yetişsin. Bu məsələdə siyasi müxalifətindən nə tələb olunursa onları həyata keçirtməyə, o cümlədən hətta öz siyasi fəaliyyətini döyüşlər zamanı məhdudlaşdırmağa qədər getməyə hazırdır. O ki, qaldı sizin dediyiniz məsələ, bunlar növbətçi bəyanatlardır. Heç bir bəyanat deyil və bu bəyanatların altında bizim torpaqlarımız işğal olunubdur. Bizim torpaqlarımız məhz həmin dairələrin atəşkəs rejimini əməl edin və yaxud atəşkəs edin demək yanaşımının nəticəsində işğal olunubdur. Mən hesab edirəm ki, hal-hazırda torpaqlarımızın ərazi bütövlüyümüzün qaytarılması bərpasına qədər silahlı qüvvələrimiz öz üzərinə düşən vəzifələrini yerinə yetirməlidir və torpaqlarımız bərpa olunmuş işğalçılar buradan qovulduqdan sonra isə əlbəttə ki, sülh olmalıdır və olacaq. Hal-hazırda biz döyüş əməliyyatlarının davam etdirilməsi məsələsində Azərbaycan dövlətinin rəsmi dairələrinin Ali Baş Komandanlığının yürütdüyü siyasəti dəstəkləyirik. 50 siyasi partiya, müxalifət partiyası və iqtidar partiyası bir bəyanat imzaladı. İstəyərik bu bəyanat nə ilə bağlı idi? Bu haqda məlumat verirsiniz və bütün siyasi qüvvələr... Bu təşəbbüs hakim partiyadan gəlib və mənim də sədr olduğum Azərbaycan Xalq Partiyası da onu imzalayıb. Yəni, bu xüsusi bir müzakirənin nəticəsi deyil. Hal-hazırda orduya dəstək bəyanatı kimi təklif olunub və o da imzalanıbdır. Yuxarıda dediyim fikirlər orada bir çoxu özünün əksini demək tapıbdır. Ümumiyyətlə, bu sənəddə imzası olmayan partiyalarında, o cümlədən Müsavat Partiyasının, Azərbaycan Xalq Cəbhəsi Partiyasında üslubca başqa şəkildə də olsa müstəqil bəyanatları olubdur. Bir neçə başqa partiyanın da mən orada imzasını, daha doğrusu adlarını görmədim. Amma onların da dəstək bəyanatları çıxıbdır mətbuatda, sosial şəbəkələrdə. Bu sənəddən əvvəl partiyalar müstəqil şəkildə, Azərbaycan Xalq Partiyası bir neçə saat əvvəl öz mövqeyini ifadə eləmişdir müstəqil şəkildə. Bunu da qeyd eləməyə lazım bilirəm. Bir daha təkrar edirəm ki, bu məsələdə bütün siyasi partiyalar, bütün ictimai sektor və bütün xalq bir yumru kimi birləşməlidir. Və bu bəladan biz ölkəmizi, vətənimizi, xalqımızı və gələcək nəslimizi qurtarmalıyıq. Hər şey vətən üçün, hər şey qələbə üçün. Prezident Əliyevin qeyd etdiyi 5-ci kolon indiki zamanda hərəkətə keçə bilərmi, keçsə? Məncə bu döyüşlərin getdiyi vaxtda bu kolon 5-ci və yaxud 10-cu kolon müzakirəsinin yeri deyil. Və Azərbaycan hakimiyyəti sizin fikrinizcə bu təlimləri, bu antiterror əməliyyatlarını davam etdirməlidir? Qardaş, bizə hücum olunubdur. Silahlı yolla, təcavüz aktı ilə biz üzüyük.
Biz müharibəyə cəlb olunmuşuq, torpaqlarımız işğaldadır, özünü müdafiə hüququmuz var və beynəlxalq hüquqdan irəli gələn bu prinsiplərə uyğun da biz öz fəaliyyətlərimizi davam etdirməliyik.